Ətraf elirəm ki, 2-ci Qarabağ savaşından sonra İlham Əliyev bu mövzunu ilk dəfə gündəmə gətirəndə mən çox təəssüf hissi ilə bunu dinləmişdim. Çünki sizin əksəriyyətiniz kimi məndə də belə bir ümid yaranmışdı ki, həqiqətən də bu 2-ci Qarabağ savaşından sonra ölkəmiz dəyişə bilər, idarəetmə dəyişə bilər, nəhayət hökumət başa düşər ki, bu qalib xalqla başqa cür davranmaq lazımdır və o cümlədən ölkədəki dəyişikliklər iqtidar müxalifət münasibətlərinə də şamil olar. Məndə də belə bir ümid vardı və hesab elirdim ki, əslində hökumətin özünün də marağına uyğundur ki, bu uzunmüddətli qarşıdurma mühitindən çıxsın, xüsusilə Azərbaycanı gözləyən çox ciddi beynəlxalq təzliblər şəraitində ölkənin daxilində siyasi qüvvələr arasındakı münasibətləri sivilləşdirsin. Çox təəssüf ki, artıq bir neçə çıxışlı dalbadal biz görürük ki, hökumətin belə bir niyyəti də yoxdur, belə bir planı da yoxdur. Ona görə də artıq daha biz də adilləşdik bu çıxışlara. Amma bu çıxışların məzmunundan heç narahat deyilik. Birincisi, indi gəlin biz hamımız bir monitoring edək. İlham Əliyevin bu tipli çıxışları hansı ki yönəlib Axecə musavata, Elçibay hökumətinə qarşı sosial şəbəkələrdə insanlar tərəfindən ümumiyyətlə necə qarşılanır? Məndən fərqli olaraq İlham Əliyevin məhdudiyyətsiz internet imkanları var. Bir özü şəxsən baxsın, görsün ki, insanlar bu çıxışları necə qiymətləndirir. Onun hakimiyyətini muzlu trollarından başqa, demək olar ki, mütləq əksəriyyət bu tipli çıxışları mühakimə eləyir, qınayır. İctimai dəstək yoxdur bu çıxışlara. Bu çıxışların təsir imkanı da çox böyük deyil. Nəyə görə çox böyük deyil? Bilirsiniz, bir halda ki, İlham Əliyev özü şəxsən həmin o 1-ci Qarabağ savaşı dövründə gənc bir adam olub, amma o nəyin ki, Qarabağ savaşına qatılmayib, Qarabağ üçün heç bir iş görmüyüb, heç milli azadlıq hərəkətində də iştirak elənməyib, heç Azərbaycanla da gəlməyib və belə bir adam O zaman ki Azərbaycanın müstəqilliyi uğrunda hərəkətə rəhbərlik ediyən insanları, Qarabağda ya şəxsən savaşmış yaxud da bu savaşı təşkil ediyən insanları ittiham eləyəndə əlbəttə bunun təsiri olmaz. İnsanlar istərsə istə, məz düşünürlər ki, bəs siz özünüz hardaydınız həmin müddətin ərzində? Bu suallar yaranır və ona görə də hesab edirəm ki onun heç bir effekti yoxdur. Və nəhayət bu çıxışlar ona görə təsirsizdir ki Bu çıxışlar yalan üzərində qurulub. Tarixi saxtalaşdırmaq cəhdləridir. O çıxışlarda istinad olunanlar tarix deyil, elə bir tarix olmayıb. Azərbaycan xalqı hər dəfə İlham Əliyev bizi 92-93-cü illərə qaytardıqcan, yaşı çatanlar həmin tarixi yenidən yaşayır, yaşı çatmayanlar da internet vasitəsilə alternativ fikirlə tanış olurlar. Və Azərbaycan xalqının milyonlarla hissəsi şahiddir. Bir müxalifət təşkilatı düşünün ki, özü iktidarda deyil, hakim iktidara qarşı müxalifətdədir, amma vətənin müdafiəsi üçün sıralarından minlərlə insanı səfərbər eləyir. Asandır bunu təsəvvür eləmək. Xalq cəfəsi belə bir müxalifət idi. Həmin İlham Əliyevin istinad elədiyi o illərdə 92-ci ilin əvvəlində Xocalı, Şuşa, Laçın işğalı baş verən zaman xalq cəfəsi müxalifətdə idi. Amma xalq cəfəsinin minlərlə üzvü əlində silah düşmənlə savaşırdı. Xalq cəfəsinin sədri gəlib çoxluğu kommunistlərdən formalaşmış o zamankı ali sovette çıxış eləyib deyirdi ki, indi seçki yeri deyil, dayandırmaq lazımdır prezident seçkilərini, gedib vətəni müdafiə eləmək lazımdır. Mən öz səhifəmdə rəhmətlik Əbürfəz Elçibəyin həmin çıxışını paylaşmışam Facebook səhifəmdə. Və xalq cəfəsi bir tərəfli qaydada həmin dövrdə siyasi fəaliyyətini bəyan edib ki, Şuşanın başının üzərində qara buludlar var. Biz bütün gücümüzü dövlət və millət olaraq Şuşanın müdafiəsinə həsr etməliyik. İlham Əliyev bu tarixə bizi qaytardıqca, Azərbaycanlılar bir daha Ramiz Qəmbər, milli qəhrəmanımız, Xalq Cəfəsinin Şuşa şöbəsinin sədri və onun silahdaşları ilə tanış olurlar. Asnə biz haqsızlıq etmişik, çox təvazökarlılıq etmişik. Xalq zəfəsindən olan onlarla milli qəhrəmanlarımızı, həmin Ramiz Qəmbəri, Allah verdi, Bağirovu, Eldar Bağirovu, Əliyar Əliyevi və daha bir çoxlarını təbliğ etməmişik. Minlərlə cəfəsi şəhid haqqında az danışmışıq. Amma bu tarixə biz qayıtdıqca həmin Ramiz Qəmbərin rəhbərliyi elədiy cəfəçilər batalyonunun 158 İcidinin Şuşa uğrunda döyüşlərdə şəhid olduğunu hər kəs bilir. Ən azı bilməyənlərə də biz çatdırırıq. Yeri gəlmişkən mən bu mövzuda danışanda çox uzun ətraflı olmasın deyə elə Ramiz Qəmbərin rəhbərlik elədiyi Şuşa cəfətçilərinin batalyonu haqqında danışıram. Amma orada başqa bölgələrdən gəlmiş cəfətçilərin də bir batalyonu vardı. Tofiq Qovucun rəhbərlik elədiyi daha çox Oğuz Qəbələ, Şəki və digər ətraf bölgələrdən gəlmiş, cəfəçilərdən formalaşmış həmin batalyon da sona qədər Şuşa uğrunda vuruşdu və rəhmətlik Tofiq Oğuz da mərdliyinə Şuşa uğrunda döyüşlərdə Şuşanın özündə şəhid edildi. Deməyi istirəm ki, yüzlərlə cəfəçi, təkcə Şuşa cəfəçiləri yox, Azərbaycanın hər yerindən gəlmiş cəfəçilər Şuşanın müdafiəsində iştirak edib, şəhid olublar. Artıq bu tarixə biz gəldikcə hər dəfə insanlar xəbər tuturlar ki, bəli, Laçın ona görə müdafiəsiz qaldı ki, xalq cəfəsindən əvvəlki hökumət Laçın alayını, cəfəçilərin alayını tərxi edib əllərindən silahını aldı və 3 həftə sonra Laçın süqut etdi. Hər dəfə insanlar xatırlayırlar ki, bəli, Kəlbəcəri Rusiya elçibəyi yıxmaqdan ötürü xəyanətlə təhpil verdi və abul fəzəl çibəy də onun məsuliyyətini mərdliklə daşıdı. Xalqdan ilk növbədə Kəlbəcərlərdən üzr istədi. Və insanlar o saat başlayırlar suallar verməyə. Yada düşür. Bəs Heydər Əliyev niyə onun zamanında işğal olunmuş Ağdərənin, Ağdamın, Füzulinin, Cəbrayılın, Zəngilanın, Qubadlının məsuliyyətini daşımaq istəmir? Həmin rayonlara görə kim üzr istəyəcək? Niyə görə İlham Əliyev o tarixin üstündən sükutla keçir? Bəs necə oldu ki, həmin rayonlar işğal olundu? İnsanlar o saat xatırlayırlar. Xatırlaya bilməyən gənc nəsildə biz izah eləyirik. Çünki bütün o bölgələrin müdafiəsini cəfətçilər həyata keçirirdi. Heydər Əliyev bir sərəncamla bütün o 33 batalyonu tərxis elədi. Cəfətçilərin silahları təhfil alındı və sonra kim qoruyacaqdı ki həmin bölgələri. Bir-birinin ardınca hamısı işğal olundu. Bu həqiqətlər çıxır ortalığa. Ona görə də mən açıq deyim ki, İlham Əliyev hər həftə bu mövzüyə qayıtsa da biz narahat deyilik. Əksinə, bu mövzulara qayıtdıqca onun həmin dövrdə nə ilə məşğul olduğu da cəmahatın yadına düşəcək, bizim vətən-millət üçün nələr etdiyimiz də bu millətin bir daha yadına düşmüş olacaq. Bu deyilənlər həm də ona görə təsirsizdir ki, açığı İlham Əliyevin həqiqətləndə çox arası yoxdur. Bax sadə bir misaldır. İndi Şəh haqqındakı, Əlbəcərləşin haqqında danışdıq. Bütün çıxışlarına hansısa bir formadasa məni nəzərdə tutaraq dövlət katibində əlavə eləyir. Prezident Sərəncamları kitabı masasının üstündədir. Dövlət katibi prezidentin sərəncamı ilə təyin olunur. Nə qədər izah eləyirəm ki, Şuşa, Laçın işğal olunanda mən universitet müəllimidim. Dövlət vəzifəsi tutmurdum. Kəlbəcər işğal olunandan 1 ay sonra dövlət katibi təyin olunmuşam, xeyir yoxdur. Belə hər dəfə deməli eyni şeylər təkrarlanır. Deməli ki, deyilənlər tarixin saxtalaşdırılması üzərində qurulub. Yalandır və qərəzdidir. Bunun ictimai fikrə hansı təsir olacaq ki? Əslində İlham Əliyev özü də bilir ki, ictimai fikirə heç bir təsiri yoxdur. Siz fikir verin. Bu mövzuda danışmağa başlayanda hər dəfə vurğuluyor ki, xalqımız bunları bilməli və yaddında saxlamalıdır. Yaxşı, elə özün bəlkə onlarla dəfə bu barədə danışıb. Bəs xalqımızın nəyə görə bilmədiyini və yaddında saxlamadığını düşünür? Çünki xalqımız bu dəyərlərin həqiqət oldu olmadığını bilir. Onu gördüyü yaddında saxlamır. Xalqımız əsl həqiqəti yaddında saxlayıb. O əsl həqiqət meydandadır. Nəhayət. Bu açıqlamaların bir hədəfi əgər biz işsə, real bugünkü müxalifətsə, hansı ki, Rəsulzadə elçibə istiqlaliyyət yolunun davamsıyığı və bu gün tənqidlərimizlə hökuməti xeyli dərəcədə narahat eləyirik, həyecanlandırırıq və bu yolla bizə hücum eləyirsə, Digər tərəfdən burda həm də Əbülfəz Elçibəylə bir tarixi mübarizədən də söhbət gedir. İnsanlar düşünürlər, sizin də sualınız da var. Aradan görün nə qədər illər keçib. 28 il. Daha nə istəyirsiniz Əbülfəz Elçibəyləndən? Bir il hakimiyyətdə qalib, seçilmişdi 5 il üçün, devrilib, bircə il iktidarda olub. Amma 28 ildir Elçibəylə dava bitmir. Nəyə görə? Xəbərləri var ictimarıdən. Bilirlər ki, 28 illik təbliğata rəğmən, yalan və böhtanın çirajlanmasına rəğmən, bu gün də Azərbaycan xalqı Əbülfəz Elçbəyə rəğbətlə yanaşır. Bu gün də Azərbaycan xalqı onun xidmətlərini yüksək qiymətləndirir. Ona qəlbində sevgisi var. Və bu reallıq İlham Əliyevi narahat edir. Necə yəni bu qədər 28 illik təbliğatdan sonra, bu qədər sözlər deyiləndən sonra televiziyalar 7 gün 24 saat təbliğat aparandan sonra xalqın qəlbində haradandı bu Əbülfəzil Çibəy Rəsulzadə sevgisi? Onu başa düşməlidir İlham Əliyev kim? Əbülfəzil Çibəy'in səhfləri ola bilər və olub. Özü də heç vaxt bu iddiyada olmayıb ki, səfsiz insandır. Bütün insanların səhfi var. Amma Azərbaycan xalqının Əbülfəz bəyə münasibəti onun üzərində qurulub ki. Əbülfəz bəy prezident olanda özünə yeni ayaqqabı alınmağını istəyən qızına maşını gözləməyi söylüyüb ki, maşını alıb sənə ayaqqabı alacağam. Azərbaycan xalqı sevgi ilə xatırlayır ki, onun belə bir prezidenti olub. Onun elə bir prezidenti olub ki, o əlindəki səlahiyyətlərdən ailəsini zənginləşdirmək üçün istifadə eləmiyib. O bacardığı qədər, nə qədər bacarır, nə qədər im bacara bilməyib. Xalqın mühakiməsinə verib özünü, hələ sağlamlığında. Amma bacardığı qədər millətinə, dövlətinə xidmət eliyib. O varlanmaq hayında olmuyub. O bu dünyadan borzla köçüb. Ona görə də təkcə Əbülfəz Elçibəyin xalqımıza bu təmənnasız sevgisi və təmiz əlləri Ona elə bir nüfuz qazandırıb ki, hətta onun fəaliyyətində hardasa səhv tapmaq mümkün olsa belə, xalqımız həmin səhvdə Əbülfəz Elçibəyə keçməyə hazırdı. Çünki xalqımız onun qürurunu yaşır ki, sən demə biz millət olaraq başdan ayağa korrupsionerlərdən, oğrulardan ibarət deyilikmiş. Bizim içimizdən də Əbülfəz Elçibəy kimi insanlar çıxa bilər ki, o çox böyük səlahiyyət sahibi olur amma dövlətin, millətin bir qəpiyinə də gözünün ucu ilə baxmır. Bu gerçeyi heç bir böhtan, heç bir şər onun nə qədər tirajlanması dəyişə bilməz.